Azərbaycanda ilk dəfə düz şəhərin mərkəzində artıq heç yana getməyə ehtiyac yoxdur. Bunu da ən əsası olaraq nəzərinizə çatdırım ki, bizim mağazada topdan və pərakəndə satışdır. Ola bilər ki, siz bunu reklam xarakterli olaraq görürsüz, amma əslində elə deyil. Məni tanıyanlar da bilir ki, mən özümə rəva bilmədiyimi kiməsə rəva bilmirəm. Bura Azelo ətir evidir. Və nəzərinizə ən əsası çatdırmaq istədiyim bu idi ki, və videonun əvvəlində dediyim kimi Azərbaycanda ilk budur ki, bizdə ətirlərimizin hər birinə 1000-dən çox ətir çeşidi və 11 zavodla birgə işləyirik. Yüzlərlə də flakonlarımız var. Bunlar öz yerində. Azərbaycanda olmayan ilk iş budur ki, bir ətir alırsan, ətri isə zəmanətlə alırsan. Bəli, düzgün eşidirsən, zəmanətlə alırsan. Aparır və dediyimiz kimi nə keyfiyyəti, nə də belə deyək də bunun verdiyiniz nə vacibin qarşılığında o effekti vermir. Vermədiyiniz halda narahat olmayın. Biz bunu geri tələfi eləyirik və ödənişimizi də geri qaytarırıq. Azərbaycanda bunu eləyə biləcək hələ ki belə bir ətir mağazası yoxdur. Bir dəfə gəlib yoxlayın, necə ki mən yoxladım, bunu reklam üçün deyil. Ən əsası olaraq keyfiyyəti üçün. Ətir isə bizlər üçün ən gözəl və ərəbcə də ən gözəl sözlərdən biri var ki, misk adlanır. Misk dünyaya ən gözəl yayılan ətir ismidir.